Mexanaçı Mahir Qonşuyev barəsində seçilmiş həbsqət imkan tədbiri qərarından apellyasiya şikayəti verib. Şikayətə Bakı Apellyasiya Məhkəməsində baxılıb. Mexanaçı şikayət hərizəsində barəsindəki 4 aylıq həbsqət imkan tədbirinin ləğv edilərək sərbəst buraxılması xahiş edib. Məhkəmə birinci instansiya məhkəməsinin qərarının ləğvi və ya dəyişdirilməsi üçün əsaslar olmadığını bildirib. Qərara əsasən şikayət raddedilib. Qeyddəki rəsmi məlumata əsasən, meyxanaçı saxlanlar kən üzərində metamfetamin aşkar edilib. Həmçinin onun sosial şəbəkələrdə gənclər və yeniyetmələr arasında cinayətkarlığı təbliğ edən musiqi li meyxanalar paylaşdığı müəyyən edilib. Qonşuyev Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə məsuliyyətə cəlb olunub və barəsində həbs qət imkan tədbiri seçilib.